Salam dostlar, hörmətli izləyicilər. Mən hal-hazırda Cəlilabad rayonunun Uzuntəpə kəndindəyəm və sizə bir ailədən söz açacağam. Məndən arxada gördüyünüz bax bu ailənin yaşadığı ev deyək, daxma deyək. Bax, ailənin yaşadığı yerdir. Nəzərinizə çatdırım ki, ailə başçısı qardaşımız hal-hazırda əmək qabiliyyətini itirib. Səhətində yaranan problemdən onurğa əməliyyatı keçirdib və əmək fəaliyyətinin, belə deyək, iş qabiliyyəti yoxdur. Onun üçün də ailənin gəlir yeri 4 övladının 55 manat dövlətdən aldığı puldur. Çox saylı ailə olduğuna görə və özündə bir maşını var, ondan taksi kimi fəaliyyət göstərir, ailəni bundan dolandırır. Nəzərinizə çatdırım ki, ailədə, demək ki, qardaşın 7 qız övladı var. Heç bir yerdən gəlirləri yoxdur, nə sosial müavinət alırlar və nə digər heç bir yanaq. Qardaşın bu yaxınlarda bacısı doğuş zamanı dünyasını dəyişdi və onun iki yeni doğulmuş az yaşlı körpələrində qardaşımız götürüb öz himayəsinə qəyyumluğunu alıb, rəsmi formada özü saxlan səslənirəm. Bizim ölkənin o başı bu başı olmaz, bizim imkanlı şəxslərimizə səslənirəm ki, bu ailəmizə dəstək olaq, kömək olaq. Bax, gördüyünüz kimi açıq havada belə biz istidən yanırıq. Hündür tikilmiş evlərdə oturan insanlar belə istidən boğulur, nəfəs ala bilmir. Evin hal-hazırda şəraitini görürsünüz. Kondisioner yoxdur, evin üstü böyrü azbest şifirdən, dəmir şifirdən. Bunun içərisində 11 nəfər ailə üzvü var. 2 az yaşlı körpə olmaqla çətin vəziyyətdir, çətin durumdur. Mən mərhəmətli insanlarımızdan, imkanlı şəxslərimizdən, bəylərdən, xanımlardan, imkanlı dostlardan xahiş edirəm ki, qardaşımıza dəstək olaq, qardaşımızın əmək fəaliyyətini itirməmişdən əvvəl gördüyünüz kimi 9-un 10-a bir dənə ev dikib burada. Birinci mərtəbəni dikib bağlayıb, bax, bu şəraitdədir. Üst hissəsi isə tamam olaraq qalıb. Mən də təxmini baxdım, belə şeylərdən az çox başlıcısı. Bura 5000-6000 kərpiz lazımdır. Üstünün isə şiferi və müəyyən o taxtalar lazımdır ki, bu ev bağlansın. Gəlin biz həmrəy olaq, necə deyək, ən böyük savab iş olar ki, bu ailənin qış ayına qədər bu evə köçməsinə dəstək olaq. Bu evi, mən inanıram ki, səsimə səs verəcək bizim dəyərli qardaşlarımız, bizim xeyirxah insanlarımız səsimə səs verəcək. Necə ki, bir neçə evin təmir olunmasında, bir evin tikilməsində səsimə səs verdi. Elə bizim rayonumuzda gözəl qardaşlarımız var, belə deyək, tikinti materialları, dükanları işlədirlər. Onlar da səsimə səs verəcək və digər vəzifəli insanlar, İmkanlı şəxslər, Bakıda, Rusiyada və digər yerlərdə yaşayan insanlarımız səsimizə səs verəcək. Bu böyük ailənin bu durumda, bu şəraitdə yaşamasına göz yummayacaqlar. Hələlik mən sizə çöldən belə deyək də bu görüntüləri təqdim elədim. İndi mən içəri keçirəm və içərdən sizə içərinin şəraiti ilə tanış eləyəcəm. Dostlar, bax, gördüyünüz kimi həmən bax, bu bizim içəridə, bax, evin içəri hissəsi budur. Bax, gördüyünüz. 2 metrə enidir buranı, 4-5 metrə də uzunudur. Digər balaca bir otaq da var. Burada ümumilikdə 11 nəfər ailə üzvü yaşayır burada. Allah kömək olsun. Mən yenə də səslənirəm dəyərli dostlara, imkanlı insanlara ki, bu ailəmizə kömək olaq. And olsun Allah, Allah qarşısında da, dövlətçilik qarşısında da, insanlıq qarşısında, cəmiyyət qarşısında da böyük bir savab olar. Bu insanlara kömək olunsa, bax, məndən də arxada gördüyünüz 2 dənə körpə bala yatır orada. Bayaq sizə dediyim körpə 2 dənə doğulmuş körpədir, analar dünyasını dəyişib, Allah rəhmət eləsin. Bax, bizim həmin körpələrdir burada. Bu istidən mən burada inanın ki, dayanmalıdır. Bax, hər şey göz qabağındadır, özünüz görürsünüz. Allah kömək olsun. Buradan da şifer görsənir. İsti nə qədərdir burada, bu körpə balalar da burada, günahsız balalar burada istidə yatıblar. Yəni, vəziyyət, şərait bu. Bax, dostlar, gördüyünüz kimi digər otaq isə, bax, görürsünüz, bax, budur, şərait budur.
Ailənin 11 nəfər insan burada yaşayır. Bax, gördüyünüz kimi salafan vurulub bura. Salafandır. Yuxarıda isə şifirdir. Təbii ki, burada istidən qalmaq olmaz. Mən buradan üzümü tuturam, bir daha deyirəm, imkanlı şəxslərə, imkanlı insanlarımıza üzümü tuturam buradan. Biz kosmos əsrində yaşayırıq və müstəqil dövlətin vətəndaşlarıyıq. Biz dünyada öz sözün demiş dövlətdir Azərbaycan. Mən xahiş edirəm, bu ailəyə kömək olaq, bu ailənin yarı tikili evinin tikilib başa çatmasında və müəyyən problemlərin həll olunmasında həmrəy olaq, əl-ələ verək. İnanın ki, olunan bu yaxşılıqlar Allah bu dünyada da, ahirətdə də hər birinin qarşısına çıxardacaq insanları. Təşəkkür edirəm dostlar, var olun.